Amerikalı alimlər qocalma əleyhinə dərmanı sınaqdan keçirir. Telomere Pharmaceutical şirkətinin rəhbəri Christopher Chapman və Cleveland Klinikasının mütəxəssisi Michael Rosen arasında əməkdaşlıq nəticəsində yaradılan dərman artıq ölümcül xərçəng xəstəsi olan 2 yaşlı çoban itlərin və artritə yoluxan Newfoundland cinsində uğurla sınaqdan keçirilib. İt sahibləri hər iki heyvanın vəziyyətinin qısa müddət ərzində xeyli yaxşılaşdığını iddia edib. İnsanlar üzərində klinik sınaqlar 2025-ci ildə başlayacağı planlaşdırılır.